Salam əziz tamaşaçılar. Ötən dəfəki verilişimizdə məşhur reper Hüseyin Dəryanın düşdüyü qəzanı araşdırıb müəyyən mətləblərə aydınlıq gətirdik. Bugünkü verilişimizdə məşhur reperin nədən və necə dünyasını dəyişdiyini birlikdə araşdıracağıq. Qəza xəbərini internetdə gördüm. Medianın son dönem dijital medianın yalancı xəbərlər yaydığına ümid edərək bunun doğru olmadığına inanmaq istədim. Amma özünə zəng çatmadı. Dostlarımızla əlaqə saxladıq. Xəbərin doğru olduğunu dedi. Hansı xəstəxanaya aparmışdılar, o da hələ bəlli deyildi. Sonra İrayda İsaq paylaşdı ki, yaşayır, həyatdadır. Dedi, səhər gedib dəyər ki, yanında çox geç saatlardı çünki. Yanına da buraxmırdılar məlumata görə. Ama çox təəssüf ki, daxili qanaxmadan dünyasını dəyişdi. Arada Facebook'da neçə il bundan qabaq həmin günə aid olan xatırlatmalar çıxır insanın qabağına. Yani bu uzun müddət gəlir insana. Dəfn mərasimində də çox kövrəldik. Tək ona görə, yəni Hüseynə görə öz yerində ilk növbədə. Amma belə deyim də, bayaqları dediyim kimi, yüz minlərlə sevən insanı görmədim mən orada. Yaxınlar oradaydı, əzizlər oradaydı, bir neçə dənə dinləyici var idi, kimlər ki onun şəxsini tanımayıb, amma sənətinə hörmət edib gəlib. Amma yenə də dediyim kimi, o boyda ulduz başqa bir maştabda, başqa bir, yəni, necə deyim, başqa bir təntənalı bir sürətdə yola salınmalıydı. Bir adam demir ki, bu adam universiteti yarımçıq qoyub birinci Qarabağ müharibəsinə getdi. Bu adam orada qazi oldu. Bu adam vətənpərvər idi. Bu adam həqiqətən də sözün əsl mənasında dəryaydı. Niyə demirsiniz? Niyə? Bu qədər mi çətindi doğrunu demək? Bu qədər mi çətindi kiminsə tərəfini saxlamaq? Nə qədər ki sarsam, nə qədər ki vardır, dörd yanında qız var, kef elə. Nə qədər ki pul var, nə qədər ki kef var, nə qədər ki varsan, kef elə. Hüseyin elə belədən bir gündə parlaq olmadı. O, ona hazırlaşırdı illərlə. O, çox güc, çox fikir, yəni çox əziyyət çəkib o bir günü içində demək olar ki bir gün içində o məşhur oldu. Amma o məşhur olmağına onun bir neçə il əziyyəti var idi. Onu yəni ki anlamaq lazımdır. Aeroport yolunda qəzaya düşən Hüseyin Dərya dərhal 3 saylı şəhər klinik xəstəxanasına aparılıb. Xəstəxanaya gətirilən Hüseyin Dəryaya kəllə beyin travması və ayaq nahiyəsində sağ qamış sümüyünün sınığı diaqnozu qoyulur. Onun dostu və prodüser Sayqa Cahid nəhayət ki, reanimasiyada onunla görüşə bilir. Axır nail oldum, həkimlə girdim, içəri danışdım. Dedim, mən sizdən çox vaxt istəmirəm, bir dəqiqə istəyirəm. Saata baxın, bir dəqiqə. Və o bir dəqiqəni qazandım. Və onun yanına getdim, reanimasiyaya girdim, yuxarı başda tibb bacılar filan oturmuşdular və Hüseyin və Hüseynə sistem qoşulmuşdu və mənə durdum, başı sarıqlıydı. Əl də vura bilmirəm, baxıram, gözləri yumuluydu deyə baxdım, bir də görüm gözünü açdı. Gözünü açdı və mənə
kalktı. Böyle bir söz işlettim. Ben de dedim ki, kalktı diyende ki, küllü alem, bütün Bakı karışıp birbirine ki, sen necesen? Sen benden soruşursan ki sen necesen? Hamı senden narahattı, necesen? Dedi, böyle gözlerini yumdu, açtı, hiçbir söz demedi. Dedim, nese lazımdı mı? Haran ağrıyı, ne etmeye lazımdı? Sen birce mene de. Aslaca dedi ki, bəs həkimə deyinə içim yanır, sistemi gücləndirsinlər. Belə göstərdi ki, içim yanır. Və bir də ayağında bir balaca bir sarığı var idi. Tamam, başqa heç yerində heç nə yox idi. Başındakı sarıq da qəza zamanı şüşədən olmuşdu. Yəni ki, o böyük bir travma deyildi. Mən bilirdim ki, bu ciğerlerinden malicə alır, bir həmin dövrdə ciğerlerinden malicə alınırdı, güclü malicələriydi. O yüzden biz, belə deyək, çünkü kapı yaxşı bağlanmışdır. Ses edin, sesin gelmesin. Çünki mən bilirdim ki, həmin vaxtı, yəni hamımızın xəbərimiz vardı ki, o malicə alırdı, ciğerlerindən malicə alırdı deyə. Bu da hər an nəyəsə təsir eləyə bilərdi. Və onunla sağollaşmaq üçün, mən sanki sağollaşmaq üçün, əslində qızdırması var ya yox öyrənmək üçün, əyilib onun alnından öpdüm. Ki hiss eləyim, onun qızdırması var ya yox. Çünki həqiqətən o yaxşı dost idi, yaxşı qardaş idi. Bütün bu şeyləri kənara qoy. Yəni bir insani içindəki o insanlıq var ha, çox böyük insan idi. Çox böyük. Və qızdırması olmadığını hiss elədim. Sağollaşdım və əlinə işarə elədi ki, həkimə deməyi unutma. Təbii mən çıxan kimi həkimə dedim ki, bəs belə məsələni. Dedi ki, dedim onun ciğerlerində problem olduğuna görə onun qanaxma problemi ola bilər. O da şey, zərbədən başqa nəsə ola bilər. Bəlkə biz bunu götürək mərkəzi xəstəxanaya götürək onu. Mənə dedi ki, anasısan, yoldaşısan, bacısısan, kimsən? Onlardan biri olarsa, qol çəksin, imza atsın, geçsin. Yox, əgər iddia edirsən ki, mən bunu aparmaq istəyirəm, imzanı at, götür. Amma yolda artıq həyatını, həyatını bitirərsə və yaxud da ora çatanda nəsə olsa, sən neçənci maddəyə görə nə qədər məsuliyyət daşıyırsan və səni həbs gözləyir. Hərdən fikirləşirəm ki, kaşq eləyəydim. O həbsi gözümə alaraq eləyəydim. Bəlkə sağ qalacaqdım. Sonra Samir ilə birlikdə geri qayıtdıq. Çünki heç nə eləyə bilmirdik. Saatlarla dayandıq orada, o içərdə. Biz heç nə eləyə bilmirdik ona. Və həkim dedi ki, narahat olmayın. Yaxşıdır, səhər saat 13-ün biz onu əməliyyata götürəcəyik. Nə də olsa deyərik sənə. Bu mövzuya qayıtmaq istəmirəm, çünki mənim yaralı yerimdir. Gözlənilən izdihamı görmədim, çox təəssüf ki. Bilirsiniz, insanın müəyyən dönəmlər var ki, umur. Qayıtmaq istəmirəm, incidir mənə o mövzuda. Səhər mən də gəldim evə. Ki geri dönüş eləyim. Axırda geri xəstəxanaya gedəndə yoldan artıq mənə Samir zəng elədi ki, əməliyyata götürdülər. Əməliyyata götürəndən heç 5 dəqiqə keçmədi içəri girməyinə ki, artıq Hüseyin yoxdur. Qorxmuşdum.
narkoz veriblər, narkozda mı olmasın? Həmin vaxtda dedilər. Çünki Hüseyin'in onu Samir daha yaxşı bilir. Çünki Samir içəridə idi. Mən onların dediklərini ancaq şahidiyəm. Yəni gözümdən görmədim də. Morqda ki heç kəsilməmişdi, heç nə olmamışdı. Və bu qərara gəliblər ki, narkoz verilər verilməz həyatını kaybetdi. 15 mart 2014-cü ilin səhəri Hüseyin Dəryanın xəstəxanada öldüyü xəbəri yayıldı. Dəryanın yaxınları və minlərlə pərəstişkarı üçün bu əsl şok idi. Çünki ağır xəsarətlər almasına baxmayaraq, o xəstəxanada dostları və hətta yaxın qohumları ilə də telefonla danışa bilmişdi. Hüseyin Dərya yaxşı repçi olması ilə yanaşı, həm də yaxşı meyxanaçı idi və o efirlərin ilk dövrlərində belə televiziya verilişlərinə gələn meyxanaçılarla dəyişirdi. Yol gedəndə yol gedirik sizinlə, sənin namı fəxr edirik sizinlə, bilirsən öz söz deyirik sizinlə, sizlərə məhəbbətimizdir bizim, sizlərə məhəbbətimizdir bizim. Bu meyxana sənətimizdir bizim, həyəcan hiss olunan kimi yüz attıq, söhbətimizi bir-birinə tez attıq, bağışdı ki hərdən sənə söz attıq, biz şairik xasiyyəti bizdir bizim, biz şairik xasiyyətimizdir bizim. Bütün Azərbaycan bilir ki Hüseyin Dərya sizin saat verilişindən sonra balada məşhur oldu. Həmən verilişdə kimdən olub? Nağılbazdan, meyxanaçılardan da namı idi. Obri meyxanaçının adı yadımdan çıxıb. Məsləhət oldu ki həmən verilişdə reperlərdə olsun. Və o reperlərdən hey, sözsüz ki Anar Nağılbaz və Anar da dedi ki, mən Hüseyini istəyirəm. Çıxardım ki, Hüseyini tanıdaq. Çünki artıq Hüseyinin albomu da hazır idi ki, EPL albomu və o albomu həmən verilişdə o təqdim elədi. Təqdim eləyən kimi də səhərsi günü indi bütün Azərbaycan onu şahiddi ki, hər bir evdən EPL-nin səsi gəlirdi. Bizim heç, o vaxt bizim Space kanalına kanala getməyə yol pulumuz da yox idi. Avtobusdan düşüb qaçmışdıq. Və ayran içdi, töküldü üstünə, mən ondan biraz cüssəliydim də, paltarımızı dəyişdik, mənim paltarımı giydi, Space-in koridorunda dəyişdik, paltarımı giydi və heç vaxt o paltarı mənə qaytarmadı, dedi ki, mənə uğur gətirdi. Arada baxıram, kövrənirim. Deyiləsi, hansısa bir cümlə var? O qədər var ki, o qədər var ki, yəni çox istəyərdim ki, filmlərindən birinə soundtrack yazsın. O zaman rap sürətlə gənclərin qəlbini fəth eləyirdi. Azərbaycan rapinin də yeni simaları yaranırdı. Rapdə nömrə bir olmaq istəyən Hüseyin Dərya bu iddiasını həyata keçirtmək üçün çox çalışırdı. Hüseyin, yəni ki, özü də deyirdi ki, mən meyxanaçıyam. Mən meyxana stilində yazıram sözləri. Çünki o yazanda o əvvəlcə alt qafiyəni gətirirdi, sonra üst qafiyəni gətirirdi. O sözü yazmaq buydu, başqa cür yazmadı. Rapdə biz yazırıq elə bir ki, yuxarıdan başladıq, getdi axıracanda elə bir ki, 16 sətir, 24 sətir, amma yuxarıdan aşağıyacan. Orada nə vaxt istədiyi qafiyəni də dəyişdi, elədi, yəni ki, rapdə o imkanlar var. Amma Hüseyin sırf meyxana tərzində yazırdı və ona görə elə çox sonra rapperlər onu rapper kimi qəbul eləmirdilər. Amma ona baxmayaraq, belə deyək də, meyxanaçı ola-ola gəlib az rapdə partlayış eləyən insan, yeganə insan o idi. Ondan sonra da heç kim gəlməyəcək. Baxmayaraq ki, yəni mən hər zaman bu sözü deyirəm, çünki dediyim kimi yəni bir-iki dəfə də efirdə demişəm bu sözü, ondan sonra bir nə qədər narazılıq bildirənlər var idi mənə bu fikirlə bağlı. Sadəcə olaraq hər zaman bu mövzuda yəni Hüseynlə açıq şəkildə yəni müzakirə elədiyim üçün həmişə deyirdim ki, deyirdim, ağardaş, sən
Azərbaycan rapi ola bilərsən, amma sən rapi adiyyatın yoxdur. Mənə deyirdi ki, niyə belə deyirsən? Deyirəm, çünki sən yazdığın 6-8'dir. Bu deyirəm, meyxananın rap növü ola bilər və yaxud da ümumən rapin Azərbaycan forması ola bilər və s. Amma ümumi rap anlayışından sən başqa musiqi eləyirsən, sən başqa şey eləyirsən. Və nəticə onu göstərdi ki, əsas seçildiyi xüsusiyyət də məhz bu oldu. Çünki o yaratdığı musiqi həqiqətən ümumi anlayışda, yəni rap anlayışından seçilən bir anlayış idi. Düzdür, o da özünə görə bir, yəni rap nədir? Ritmik Amerikan poeziyası, yəni bizim versiyamızda ritmik Azərbaycan poeziyası, belə deyək də. Amma onun sənətində Azərbaycanlıq rapdən öndə idi, belə deyim. Maşın sürməyə super idi. Dəlisov maşın sürməzdi. Hər zaman deyirdi ki, mən bitmiş adamam, və bu mənim yanımda oturanlar bəs. ürəyi çox yumuşaq idi. Çox hər şey çox gözəl şeyləri sevirdi. Yəni hər şeydə bir gözəllik axtarırdı. Hər şeydə mənalarını axtarırdı. Və diqqəti dəqiq idi. Bax, sürücülükdə dəqiqlik önəmlidir. Dəqiq idi. O, mən inanmıram, ola bilər əsəbi olduğu zaman, hə, bəlkə də çox düşünmüşəm onun o qəzası ilə əlaqədar. Mən hər halda o qənaətə gəldim ki, o çox əsəbi olub həmin yolda. Çünki yalnız əsəbi olarsa, o adam itirir həmin anda hər bir şeyi. Müsahibələrinin birində Hüseyn Dəryanın bacısı deyib ki, həmin gecə Hüseyn hava limanına həyat yoldaşını qarşılamağa gedirmiş. O, həmin axşam bacısı gilə gəlib, əynini dəyişib və öz maşını ilə yola düşüb. Və bir şey təəssüflənirəm ki, qəza zamanı indi biz təbii ki, şeydəydik, xəstəxanadaydıq. Amma maşının ətrafına çox adam yığılmışdı. Onun notebooku yoxa çıxdı maşından. Onun bir çox diskləri yoxa çıxdı. Qəribə olan bilirsiniz nə idi? Əl altında olan belə bir yer var. Aha. Orada bir kusok quru çörək çıxdı. Təəssüflər olsun ki, mən tapa bilmədim. Çox, yəni polislər də mənə dəstək idi, bizə dəstək idi əslində. Yəni, hamılıqca biz bu işə qoşulmuşduq. Biz o notebooku tapa bilmədik. Onun hələ bəlkə də başqa əl yazmaları var idi, mahnıları var idi. Biz tapa bilmədik ona. Bir gündə populyar olan Hüseyn Dərya elə bir gündə də dünyasını dəyişdi. Özünüzdən müğayət olun. Yollar bizi ayırmasın. Səndəki el içində qazan məhəbbət. Qoy özü sevsin, səni xal versin qiymət. Eybi yoxdur sevməsin, 5-6 oğlan. Qoy təki sevsin səni Azərbaycan. Sən də canın bu xalqına